إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد. تمام شيسم فاسل E, zikr olundu ki, müəllif e, keçən fəsildə zikr etmişdi ki, bə məca jəminə təqrir fi menəbədəllahi ində qəbr rəcün salihin fə kayfə izə əbədəhu. Yəni e, salih insanın qəbri üzərində Allah'a ibadət etməyin e, qadağan olması barəsində idi. Yəni buna şiddətli vəid gəlməsi e, barəsində idi. Əgər Salih insanın qəbri üzərində Allah'a ibadat etmək qadağan olunubsa, o zaman yəni qəbirdə olana ibadət necə olar? Bu daha da qadağandır. Əksinə bu şirkdir. Yəni biz həmin babda, həmin fəsildə müəllif bir neçə hədis sitir etdi ki, həmin hədislərdə açıq aydın Peyğəmbər sallallahu əleyhi və səlləm qəbirləri məscidlər edilənləri lanətleyir. E, yəni onları məxluqatın ən şərli insanları olduqlarını vurğulayır və 3 e, növ var idi bu dəlillər. Birinci peyğəmbər sallallahu əleyhi və səlləm ümumi həyatında yaşadığı zaman bunu qadağan elib çəkindirib. Necə ki e, Ayşə rədiyanənın hədisində var idi ki, ümmu habibe ilə ummu salama peyğəmbər sallallahu alayhi ve sellem Habeşistan'da gördükləri kəsə barəsində deyillər və, e, və peyğəmbər sallallahu alayhi ve sellem orada deyir ki, Allah onlara e, lənət e, onlardan deyir. Salih insan və salih kişi öldüyü zaman onlar onun qəbrinin e, qə, üstünə mechtər tikəllər və bu şəkilləri çəkəllər. Onlar Allah qatında məxluqatın ən şərliləridir. Bu peyğəmbər sallallahu əleyhi və səlləm ümumi həyatında qadağan etdi və Cundub ibn Abdullah radillahu anhdən gəlir ki, peyğəmbər sallallahu əleyhi və səlləm, e, yəni ölməmişdən 5 gün qabaq onun belə dediyini eşittdi ki, yəni sizdən əvvəlkilər peyğəmbərlərin qəbrinin üzündə məscid edirdilər, siz sizə qəbrlərin üzərində məscid edim, bunu bundan yəni sizə bunu qadağan eləyirəm. Və eləcə də ölüm ayağında da Yəni Ayşa rəziyallahu anha-nın rəvayət etdiyi ki, Peyğəmbər sallallahu əleyhi və səlləmə, yəni ölüm gəldiyi zaman, ölüm vaxtında dedi ki, "Allah yahudilərə və nasranlilərə nənət eləsin. Peyğəmbərlərin məscidlərin üzərində qəbrlər edindilər və onların etdiyindən çəkindirirdi." Və sonra zikr olundu ki, yəni qəbrlərin üzərində məscid edinmək necə olar? Yəni qəbrlərin üstündə bina tikməklə, məscid tikməklə və ya qəbrlərdə ə namaz qılmaqla, orada namaz qılmaqla və yaxud ora doğru namaz qılmaqla kim dərsə xatırlamaq istəyirsə, keçmiş dərsə qayıdıb xatırlada bilər. Və burada ə, yeni fəslə keçməmişdən qabaq fəslənə aid bir şey zikr eləmək istəyirəm. Yəni ə, hansı ki, qəbrləri, qəbrlərin məscid edinməyin qadağan olması barəsindədir ki, yəni bəzi insanlar görsən ki, zəyif və yaxud ə, heç məsələyə uyğun olmayan dəlillər gətirirlər və deyirlər ki, qəbrlərin üstündə miçillər tikinmək caizdir və yaxud ə, və yaxud buna icazə verilir. Yəni ə, bu şübhələri və bir neçə şübhənin bariz ikən etməmişdən qabaq, yəni İslam alimlərinin bu barədə qısaca görüşlərini zikr etmək istəyirəm ki, yəni bu hədislərə görə Yəni İslam alimləri, ümumiyyətlə alimləri, qəbrləri, məscidlər edinmək barəsində nə danışıblar? Yəni artıq ə, alimlər zikredə bilər ki, ə, 4 məzhəb imamları, 4 məzhəb alimləri qəbrlərin üzərində məscid tikməyin, qəbil ümumiyyətlə qəbrlərin məscid edinməyin qadağan olmasında ittifaq ediblər və hətta bəziləri bunun böyük günah olduğunu açıq-aydın vurğulayıblar. Onlara yalnız bu məsələdə, bu ittifaqda bidat və zəlalət əhli mühalif olub, hansı ki, onların yəni ixtilafı bu məsələdə heç möhtəbər də sayılmır. Və çünki bu barədə olan dəlillər açıq-aydındır və bir-birini dəstəkləyir. Nə üçün? Çünki bu əməl insanı şirkə aparır. Və bu da, yəni ümumi bütün alimlərin rəyidir, qəbrləri e, məscid edinməyin qadağan olması və Şeyxülislam rahimehullah buyurur ki, ittəfaqal əimma tə vəənhu la yubna miscilun ala qabr. Şeyxülislam buyurur ki, imamlar ittifaq ediblər ki, qəbrin üzərində məscid tikilməz. Mecmu'u Fatavana 22-ci cildinin 194-cü səhifəsi. İstəy Hənəfi alimləri olsun, istəy Maliki alimləri olsun, istəy Şafi alimləri olsun və yaxud Həməli alimlər olsun və hamısı ittifaq ediblər ki, yəni qəbrlərin üzərində məscid tikmək və qəbrləri məscid edinmək caiz deyil. Yəni biz onların ə, yəni alimlərin bəzi alimlərinin sözlərini, yəni şahid olsun deyə, dəlil olsun deyə zikr eləyəcək. Yəni bu bütün alimlərin sözlərini zikr etmək məbbundan deyil, sadəcə olaraq, yəni misal olaraq zikr edirəm, çünki alimlərin hamısının sözlərini zikr etsək, e, burada nə vaxtatar, nə də məqam buna icazə vermir. Ona görə də, yəni hər məzsəbdə sayılan mötəbər e, bir neçə alimlərin sözlərini burada zikr eləmək istəyirəm ki, hətta e, yəni və bilam bunu bəsirət üzərində bilsin. 1-ci, yəni hənəfi alimləridir. Hənəfi alimlərinə gəl gəldikdə isə ə, hənəfi məzhəbinə görə bu iş, yəni haram olan məkrurlarındandır. Bildiyimiz kimi hənəfillər məkruhu iki yerə bölürlər. Haram məkruh, kerahatun təhrimiyə, yəni haram olan məkruh, bir də ə, tənzihiyyə olan məkruh deyilir bu şəriin mənada olan icrahi hənəfələr rahimehullah bu məsələdə deyiblər necəki imam mühammed abu hənifənin tələbələrindən olan imam mühammed rahimehullah buyurur ki lə nəra əyuzad ala ma xərəcə minhu e, yəni buyurur ki qəbirdən çıxandan artığını yəni ondan Ə, təbii halından üstünə çıxandan artığını ə, artırmağa caiz görmürük. və nəkrahu əyəssəsa və yutīn onu ə, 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 əhəngləməyi, gipsləməyi və palçıqlamağı məkruh görürük, ikrah edirik. au yuc ala indahu mescudun və yaxud onun üzərində məscid tikinməyini e, icra edirik, məkruf görürük. E, bunu Muhammad ibn al-Hasan əsər kitabının 2-ci cildi 191-ci səhifəsində deyilir. Və eləcə də Hənəfi alimlərindən olan Allama İbnül Məlek buyurur ki, "İnnəmə hurrimə ittixazul masacid aləyha nə üçün deyir? E, Qəbirlərin üzərində Məscid edinmək haram olub le an fi ssalati fiha istinanan bi sunnetil yehud. Çünki də orda namaz qılmaq yehudilərin sünnəsi ilə getməkdir. Bunu da Molla Ali Qali rahimehullah murqatul mafatih şerh miskatil mesabeh ta 2-ci cildinin 619-cu səhifəsində İbnül Məlikdən nəql eləyir. Nəql edəndən sonra iqrar ə, onun mükəmməmliyini özü də iqrar eləyir. Eləcə də bəzi ə, hənəfi alimlərin mütəxərrirlərindən bunu haram olan məşruatlardan görürlər. Və eləcə də hənəfilərdən olan Sərxəsi buyurur ki, yəni amma Qəbr sanlığına, qəbr sanlığında namaz qılmağa gəldikdə isə deyilib ki, innamanhu an zalika lima fihi min atteshabuh bilyehud. Nəvruzun qəbr sanlığında namaz qılmaq, qəbrləri məscid edinmək qadağan olunub, çünki bu əməldə yehudilərə bənzərlik, oxşamaq olduğuna görə, kəma qala sallallahu alayhi ve sallam, nəziki peyğəmbər sallallahu alayhi ve sallam buyurur ki, la'anallahu alyehud attaqadu qubur anbiayhim masajid fəla tettekuzu qəbrī ba'dī məscidən deyək peyğəmbər sallallahu əleyhi və səmm buyurur ki Allah yahudilərə lənət etsin onlar peyğəmbərlərin qəbrlərini məscidlər edindilər məndən sonra qəbrimi məscid edinməyin el məfsud kitabının 1-ci cildi 206-cı səhifəsi eləcə də ayni el hənəfi rəhimehullah bu hədisi zikr edəndən sonra buyurur ki hāzə min bāb qət'i zəriyətə lə əllə yəbəd qəbrəhü lə əllə yəbəd qəbrəhü qəbrəhü əl-cəhhal budet yəni şirkə aparan vasitələri kəsmək babındandır nə üçün hətta cahlilər onun qəbrinə ibadətin ibadət etməsinlər kəmə faalətul yəhud və, nəs və nəsarə bi qəbul anbiyahem necə ki Yahudilər və Xristianlar bunu öz peyğəmbərlərinin qəbrlərində etmişdilər. Umdatul Qar, Şərh Sahih Buxari 8-ci səhifə 136-nci 8-ci cild 136-nci səhifə. Yəni gördüyünüz kimi Hanefi alimləri qəbirləri məscidlər etməyin, onun üzərində qəbirlərin üzərində məscidlər tikməyi haram olan məkrəh olardan göriblər peyğəmbər sallallahu əleyhi və səlləmdən vardı olan dəlillərə görə. Malik alimlərinə gəldikdə isə İmam Malik rahiməhullah buyurur ki, əkrahubi täksisul bitəksisul qubur vəl binaa əleyha və hazihi el hijarətəlləti yubna əleyha. Buyurur ki, man qəbirləri gipsləməyi, onların üzərində bina tikməyi və üzərinə tikilən, qoyulan bu daşları ikrah edirəm. Mudavvana 1-ci cild 263-cü səhifə. O mülk sahiblərindən olan İmam Qurtubi rahimullah buyurur ki, "Fətḥu'l-masaci'i 'ala'l-qubur və əs-salatu fihā vəl-binā'u 'alayhā ilə ghayr zālika mimma tadammanatuhu as-sunnatu minan-nəhi 'anhu" məmnun olun ki, la yecuz. Buyurur ki, məscidləri buyurur ki, qəbirlərin üzərində məscidlər tikmək, məscidlər edinmək, orada namaz qılmaq, onun üzərində binaat tikmək və buna bənzər əməllər hansı ki, sünnə bunları qadağa eliyib Bunlar hamısı qadağadır, icazəli deyil. E, Qurtubunun təfsiri 10-cu cild 10-cu cild 379-cu səhifə. Məliklərdən olan Bəcri Rəhimullah Peyğəmbər sallallahu əleyhi və səlləmin hədisinə təliq edərək buyurur ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, işdə dəğəbullah alə qom min təkəzu quburan biyhim məsacið Peygəmbərlərin məscidlərini peyğəmbərlərin qəbrlərini məscidlər edənlərə Allahın qəzəbi şiddətlidir. Deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bununla nə istəyirdi? İstəyirdi ki, "Yuridu annahu arada azabun qim min uttakhadu qubur anbihem masaci" deyə Peyğəmbər sallallahu əleyhi və səlləm bununla peyğəmbərlərin qəbrlərini məscidlər edənlərin əzabını istəyirdi. وإنما قال صلى الله عليه وسلم ذلك في مرضه تحذيرا مما سنعه اليهود والنصارى من ذلك. پیغمبر صلی الله علیه وسلم deyir, bunu öz xəstəliyində demişdi, niyə görə? Çünki Yahudi və Nasranların etdiyi bu işdən həzər etsin deyə. El Muntəqa Şərhul Muvatta 1-ci cild 307-ci səhifə. Yəni mərhum ki, rahimehullah, rahimehumullahlar, yəni Allah onlara rəhmət eləsin, onlar da qəbrlərinin üzərində bina tikməyi, qəbrlərdə qəbrsanalıqda namaz qılmağı və yaxud ora doğru namaz qılmağı qadağan ediblər. Yalnız nə vaxt caiz görürlər bunu? O zaman əgər qəbrsanalıq dəyişilərsə və qəbrsanalıq halından çıxarsa və qəbrsanalıq orada itərsə artıq başqa yerlərin hökmi kimi, yəni başqa yerlər kimi olarsa, o da başqa yerlərin hökmünü alır bu halda. Necə ki yəni belə bəcə özü İmam Malikdən novait edir ki, ləbəsə otbiyyət barəsindədir ki, ləbəsə bihi fil maqabiləti durisət və guyirat. Deyir, ə, deyir, ə, dəyişilən, dəyişilən və itib gedən qəbir sanlıqlarda namaz qılmağın problem yoxdur. Deyin nə üçün bunu deyir? E, bu halda deyir, çünki e, artıq onun hökmü başqa yerlərin hökmü kimidir, çünki orada qəbir sanlıq artıq itib gedib, yox olub, qəbir sanlıq sayılmır. E, Muntəqəlil bəcə 1-ci səhifə 1-ci cild 307-ci səhifə. Şafi imamlarına gəldikdə isə İmam Şafi rahimehullah burucu ve akrahu ayyubna ala al-qabr mescidun. Qabrın üzərində məscid tikilməsini ikrah edirəm. Ve ayyusawa au yusalli alayhi ve huwa ghayr musaw. O zahir olduğu halda, məruf olduğu halda onun üzərində namaz qılınmasını ikrah edirəm. Au yusalla ilayhi ve ya khut ona doğru namaz qılınmasını icra edirəm va insan la ilaihi ajzahu ayat insan gəbirə oğlu namaz qılarsa namazı keçərlidir vaqət əsə yani artıq bunu etməklə günah etmişdir. Buyuruq ki xəbərənə Malik ənna rasulullah sallallahu alayhi vəsəlləm qald. Malik bizə xəbər verib ki peyğəmbər sallallahu alayhi vəsəlləm belə dedi. Qatalallahu yəhudə və nəsara təqzu qubur anbiyəhim məsaci Allah Yahudi və Nasranliləri öldürsün. Onlar peyğəmbərlərin qəbrlərini məscidlər edindilər. Lə yebqani dinan bi ardil arab. Arab torpaqlarında iki din qalmasın. Və sonra İmam Şərifə buyurur ki, və akrehu hada lis sünnə və əsər. Mən bunu sünnə və əsərlərə, rəvayətlərə görə ikrah edirəm. Və ennehü kariha və Allahu təala a'lam. Əi əzəmə ahadun minəl müsəmin yani ittəxəzə qəbrəhu məscidən və lam tu'min fi zalikəl fitnə vəz-zəlal alə man yəti. Peyğəmbər sallallahu əleyhi və səlləm niyə görə bunu icrah edib qadağan edib? Qadağan edib ki, müsəlmanlar onun qəbrini e, tənzim etməsinlər və qəbrini məscidlər ediməsinlər və ondan sonra gələnlərə də fitnədə əmin olunmaz. Fitnə vəz-alətdə əmin olunmaz. Belə olunduq halda. Yəni gördünüz kimi burada İmam Şafidə buyurur ki, mən qəbirlərin üzərində məscid edinməyi, ora doğru namaz qılınmağı və onun üzərində namaz qılmağı icra edirəm. Yəni ümumiyyətlə sələflərin sözündə icrah gəldikdə bu haram mənasındadır. Yəni Quranda Quranda da bu ifadəni Allah subhanə və təala işlədib və eləcə də Şeyx Albani rahmullah buyurur ki, yəni Şafinin bu sözündə olan icrah, yəni kərahət haram olan kərahə mənasındadır. Çünki Quranın yəni işlətməsində, şəriə işlətməsində, Quranı işlətməsində olan icrahın şəriə mənası budur. Yəni haramdır və şəxs hökmdar Şah-i Rəhiməhullah Quranın üslubu ilə təsirlənən birisidir. Əgər biz onun hər hansı bir cəlamını görsək və yaxud oxusaq, hansı ki o cəlamın Quran-ı Kərimdə xüsusi mənası var, onun cəlamını bu Quranda olan mənasına mənasına yazmaq vacibdir. Ə, əksinə, yəni mütəəxir alimlərin islahında olan mənanəyə yazmaq caiz deyil. Çünki Allah Subhanahu va taala buyurur ki: "Və kərahə əleykumül küfrə vəl husuqə vəl isyan." Allah Taala Quranda ikrahı, yəni haram olaraq adlandırıb, haram kimi istifadə edir. Buyurur ki, Allah sizə küfrü, fasiqliyi və isyanı ikrah etdirdi nifrət ettirdi. Yəni bildiyimiz kimi küfr, fasiqlik, isyan hamısı Allah subhanahu və təalanın haram etdiyi şeylərdir. Yəni Şafi rahimeullahın da ekrahu sözündən, yəni ikrah edirəm sözündən məqsəd də budur. Yəni haram görürəm. Buna da dəlil nədir? Yəni bu dediyimiz sözə də dəlil nədir ki, Şafi rahimeullahın sözü haramlığa dəlalət edir? Çünki həmin sözündən sonra buyurur ki, va insalla ilayhi əcə və qəd əsə. Bu ayədir qəbrə doğru namaz qılarsa namazı keçərlidir lakin əsə isayət etmişdir, pislik etmişdir. Əsə yəni mənası odur ki, günah işlətmişdir, haram işlətmişdir. Bu da ki, Quranın üslubunda olan səyiənin mənasıdır yenə də. Necə ki, İstıra surəsində Allah Subhanahu va Taala isə ani haram mənasında işlədir. Allah Taala evladları öldürməyi qadağan etməkdən, zinanın zinanı qadağan etdikdən, sonra canı qıymaqı qadağan etdikdən sonra buyurur ki: "Kullizaliki kanis-siyyuhu inda rabbika makruha." Bütün bunlar Rəbbinin dərgahında bəyənilməyən pis şeylərdir. Baxmırıq ki, biz bilirik ki, bunlar hamısı nədir? Bunlar hamısı haramlardır. İsteyir evladı öldürmək olsun, isteyir zinə olsun, isteyir insan öldürmək olsun. Bunlar haram olması ilə yanaşı Allah subhəna və təala buyurur ki, bunların səyi əsiy, yəni günahı Rəbbin qatında məkruddur. Yəni Quranın təbirlində desək, Quranın istilahında, Quranın istifadəsində ikrah kəlməsi, haram kəlməsi kimi işlədilir və İmam Şafinin də dediyi ki, mən ikrah edirəm, yəni haram görünəmi deməkdir. Və buna ə, İmam yəni Şafi imamlarından da ümum onun ən başqa alimlərindən də yəni haram olmasına dair naslar var idi olub. Necə ki, Hafiz Suyuti Şafiilərdən olan Hafiz Suyuti buyurur ki, amma binaul mescidə alayha qəbrlərin üzərində məscidləri bina etməyə gəldikdə isə وإشعال القناديل والشموع أو الصلوج عندها اون üzərində e, məşəllər, e, şamlar, çıraqlar yandırmağa gəldiyi də isə faqat lu'in fa'iluhu artıq bunları edənlər lənətlenmişdir. Yəni qəbirlərin üzərində məscidlər tikilən, çikmək, orada məşəllər, məşəllər, şamlar və çıraqlar yandıranlar lənətlenmişdir. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm də varid olub ki, buyurdu ki, "Lənəllahu zāiratul qubur wal-muttaqizīn wal-muttaqizīn 'aləhəl al masacid vəs-suruj." Allah təala qəbirləri e, ziyarət edən qadınlara və qəbirləri məscidlər edənlərə və orada çıraqlar edilənlərə e, lənət etsin." demişdir Peyğəmbər sallallahu əleyhi və səlləm və bu hədis həsəndir və buyruğu sonra buyurur ki as-suyuti və sarra amatu ulama-i tawaif tawaif tə bil nehi an zalika mutabatan lil ahadisi al-varida fil nehi an zalik buyruğu bütün der tayfa alimləri ümumiyyətlə bütün tayfa alimlərinin çoxluğu bu işlərin varid olan yəni hədislərə görə qadağan olduğunu açıq айın demişlər o hədislərə görə ki o hədislər bunu qadağan eləyir. Və sonra deyir ki, "Və la rayb fil qət'i bi təhrimihi." Bunun deyir haram olmasında heç bir şək şey şübhə yoxdur. Bunun haram olması qətidir. Haramlığının qəti olmasında heç bir şək şey şübhə yoxdur. Yəni ləmmə ə ləma buyinət fi sahih muslim an cund bin abdullah el-becali nəcün hansı ki sahih muslimdə ə, bəyan olub cund bin abdullah becali radiallahu anh udan ki buyuru ki sami'tu rasulullah sallallahu əleyhi və səlləm qabla ayyəmut bi xamsin yəqul buyuru ki peyğəmbər sallallahu əleyhi və səlləm 5 gün ölməmişdən qabaq ölməmişdən qabaq 5 gün ə, belə dediyini eşitdim necə ki hədis zikr olunmuşdur bu və hədisin axırında deyir ki وإن من كان قبلكم كانوا يتخذون قبور أنبياء أنبيائهم وصالحيهم مساجد هاجة سيزان أفاشلار أس بيغمبرلارنين وصالحلارنين قبرلارن مسجدلار إذن دلار. ألا فلا تتخذوا قبور مساجد فسيزد يعني قبرلارن مست... مسجدلار إتمين إني أنهاكم عن ذلك من يعني سيزا بنو قدغان الأمر بالإتباع والنهي عن الإبتداء كتابنون 113-cü, 114-cü səhifəsi. Və eləcə də İmam Nəvevi Şafilərdən olan buyurur ki, "و أتفقت نصوص الشافعي والأصحاب على كراهه بناء المسجد على القبر سواء كان الميت مشهورا بالصلاح أو غيره لعموم الأحاديث." Puruci Şafinin və əhbabımızın, yəni Şafillərin, Şafillərdən varid olan naslar, kəlmələr ittifaq edib ki, Yəni məscidlərin üzərində, qəbrlərin üzərində məscidlər tikməyin icra olmasına ittifaq eliyib istəyir meyd. Yəni islahəhli olsun, dindar şəxsə tanınmış olsun, istəyir qeyris olsun ümumi həd hədislərə görə. Buyurur ki, qale Şafiyul əshab و تكره الصلاه الى القبور سواء كان الميت صالحا او غيره شافي و اصحابumuz buyurur ki yani qabrlere doğru namaz qılmaq məkruddur isteyir qəbirdə olan salih insan olsun isteyir qeyri qeyrisi olsun el məcmu şerhül muhazzab 5-ci cild 316-cı səhifə həmbelə alimlərinə gəldikdə isə həmbelə alimlərindən bu barədə olan Yəni naxslar, sözlər saysız hesabsızdır. Ə, birini inşallah zikr edərək bu dərsdən kifayətlənək. Həm belə alimlərdən olan Buhuti buyurur ki: "Vayuhramu ittixazul mescidə alayha il-qubur wa baynaha." Li hadisə Abu Hurayra an-nabiy sallallahu alayhi və sallam qald: "Lə'nəllahu il-yahudə ittəxəzu qubur anbiya'him masajid" ittifaqun alayh. Buyurur ki, qəbirlərin üzərində və ya xud arasında məscid tikmək, məscid edinmək haramdır. Əbu Hureyradiyanın hədisinə görə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allah təala yehudlərənə lənət etsin. Peyğəmbərlərin qəbrlərini məscidlər edindilər. Həcibuxari və Müslim rivayət eləyib və buyurur: "Və tetaayyanu izalatuhā iləl masājid izā wudi'at 'aləl qubur aw baynahā." Aygər deyir ə məs yani məscidlər qəbrin üzərində və yaxud aralarında tikilərsə, o zaman o məscidləri silmək, yani sökmək vacib olur. keşşaf u qina amma təni iqna 4-cü cild 220-ci səhifə. Ə, i̇nşallah bu günlü bu qədər kifayətənə. Yəni gördüyümüz kimi qəbərlərin üzərində məscid tikmək, yəni Şeyxülislam İbn Teymiə dediyi kimi, İslam alimlərinin qadağan olması, yəni qəbirlərin üzərində məscid tikməyin qadağan olması İslam alimlərinin aralarında ittifaq etdiyi məsələlərdən biridir. Nə üçün? Çünki Peyğəmbər sallallahu əleyhi və səlləmdən bu barədə olan hədislər bir-birini gücləndirir və burada Yahudi və Xristianlara bənzərlik var və qəbir sahibinə təzimə və ona ibadat etməyə gətirdiyinə görə bunlar şəriətdə qadağan olan əməllərdir. Allah subhanahu və təala bizə işdə faydalıqdan istəyin. Assalamu alaykum və rahmetullah və bərəkətu. İnnal mu'minuna lladhina izukira Allahu wajalat qulubuhum